10 yaşlı Nuran Nuri hobbisi ilə həmyaşıdlarından seçilir. Balaca qəhrəmanımız təyyarə maketləri düzəldir. Onun düzəltdiyi maketlər bir çox müsabiqələrdə mükafatlara da layiq görülüb. Müxtəlif kağız parçalarını bir araya toplayaraq maraqlı maket ərsiyə gətirib. İsmailıda yaşayan 10 yaşlı Nuran Nuri kardon hissələrindən təyyarə maketləri düzəldir. Onda bu həvəs isə televiziyada bir verilişə baxandan sonra yaranıb. Mən 2 ildir belə maketləri yığıram və televiziyada birinci gördüm ki, mənim yaşıtlarımın da adamlar belə şeylər düzəldir. Mən də dərsdən sonra vaxtımı səfər keçirtmək üçün isə belə modellər düzəldirdim. Əvvəl bu modeli düzəltmişdim, hamı mənə güldü ona görə də mən indi bu modeli düzəltmişim. Hətta o düzəltdiyi bəzi maketlərə mühərrik qoyaraq onu usurda da bilir. Mən əlimdə olan şeylərdən, məsələn, kardon, belə bir şey düzəltmişəm və bir motordan ibarətdir. Və mən bunu qurtarmaq üzərəyəm, yeni işə yenidə oturmaq istəyirəm və bunun motorunu da indi biz qoşacaq. Nuran təyyarənin riyazi hesablamalar aparmaq vasitəsi ilə düzəldib. Onun düzəltdiyi maketlər xüsusi sxem əsasında hazırlanıb. Mən bunu riyazi üsullarla, müəllimimlə, əsas qanadlarına nəzər yetirmişəm. Qanadlarda nəyə nəzər yetirmişsən? Qanadlarda uçması üçün riyazi ölçülərlə düzəltmişəm. Riyazi ölçülər deyəndə əsas orada nələrə fikir vermişsən? Pərdələrin açılıb bağlanmasına nəzər yetirmişəm. Nuran hətta bir sıra müsabiqələrdə də iştirak edib. O, keçən il keçirilən fövqəladə hallar uşaqların gözü ilə müsabiqəsində iştirak edib və ikinci yeri tutub. Bir neçə gündür ki, Şaxdağ Turizm Mərkəzi